Ukraynanın Daxili İşlər Naziri Denis Monastırski Donbasda top ateşi altına düşüb. Bu anları əks etdirən video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Həmin görüntüləri təqdim edirik. Bu görüntülər həm də onu göstərir ki, Ukrayna ərazisində separatçı Donetskdə ciddi müharibə gedir və göydən ateş yağır. Прямо зараз по міністру внутрішніх справ почали стріляти з мінометів. Як бачите, вот така от ситуація. Зараз його евакуюють. Ми сховалися за укриттям. Вниз! Туда! Пошли! Разрывы туда, быстро! Выход! Алла, бегом! Ну, это же ебионы! Падай!